Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Laçın rayonunun Zabuq kəndində görülmüş işlərlə tanış olublar və burada kənd sakinləri ilə görüşüblər. Daha sonra Dövlət Partiyası və birinci xanım Heydər Əliyev fondunun dəstəyi, Mədəniyyət Nazirliyinin və Prezidentin Laçın rayonunda xüsusi nümayəndəliyinin təşkilatçılığı ilə Laçın şəhərində Mənzərəli terrasta və bayraq meydanının qarşısında keçirilən Laçın şəhəri günü bayram şənliklərində iştirak ediblər.